Azərbaycanda laboratoriya şəraitində almaz yetişdiriləcək. Bunun üçün Ələt Azad İqtisadi Zonasında süni almaz istehsalı zavodu qurulacaq. Bu nəinki Azərbaycanda, o cümlədən regionda ilk belə bir layihədir. Layihənin məqsədi nədir? Laborator şəraitində yetişdirilən almazlardan hansı sahələrdə istifadə oluna bilər? Süni brilyanta yatırım etmək nə qədər sərfəlidir? Suallarımızı Azərgold Qapalı Səhmdar Cəmiyyətinin rəsmi Son illərdə laborator şəraitdə yetişdirilmiş almaz istehsalı dünyada çox geniş yayılıb. Süni almazların dünya bazarındakı dövriyyəsi təxminən 15-20 milyard dollardır. 2028-ci ildə bu göstəricinin artaraq 30-35 milyard dollar olacağı proqnozlaşdırılır. Bu qiymətli daşlardan sadəcə zərgərlikdə deyil, gələcəkdə hərbi sənaye, tibb avadanlıqlarının və kvant kompüterlərinin istehsalı və digər sahələrdə istifadə edilə bilər. Azərbaycanda da yaxın zamanlarda laboratoriya şəraitində almaz hazırlanacaq. Bunun üçün Ələt Azad İqtisadi Zonasında süni almaz istehsalı müəssisəsi yaradılacaq. Burada qiymətli daşlar kimyəvi buxar çöküntüsü üsulu ilə yetişdiriləcək. Müəssisənin qurulması sadəcə yerli deyil, eyni zamanda regionun tələbatını ödəyəcək gücdə olacaq. Layihənin əsas məqsədi süni almazların yetişdirilməsi, onların cilalanması, təraşlanması və ixracından ibarətdir. Təbii ki, layihənin bir çox iqtisadi üstünlükləri olacaqdır. Burada innovativ və yüksək texnologiyalara əsaslanan sənayenin tətbiq modelləri nəzərdə tutulur və burada təbii ki, istehsal sahələrində məşğulluğun artırılması və yeni iş yerlərinin təmin olması da çox vacibdir. Qeyd edək ki, süni almaz istehsalı zavodunun yaradılması ilə bağlı ötən il Azərgold Qapalı Səhmdar Cəmiyyəti, Azərbaycan İnvestisiya Şirkəti və Hindistanın Devingi Şirkəti arasında anlaşma memorandumu imzalanıb. Tərəfdaş şirkət dünyada laboratoriyada yetişdirilən almaz sənayesində geniş təcrübəyə malik distributor və istehsalçıdır. Azərbaycanda qurulacaq müəssisədə 50 reaktordan ibarət illik 79.800 karat almazın istehsalı nəzərdə tutulur. Bu isə təraşlanma və cilalama prosesindən sonra 29.925 karat təşkil edəcək. İlkin plana əsasən istehsal ediləcək məhsulların təqribən 95% ixrac ediləcək, lakin getdikcə daxili bazarda tələbatın artması da gözlənilir. Süni almazın da xam malı təbii almazdan götürülür. Burada karbon, grafitdən istifadə olunur. Burada qeyd olunan almazlarla təbii almazlar arasında vaxt baxımından fərqlər var. Belə ki, ərsəyə gətirilməsi süni almazlarda 2-3 həftə çəkdiyi halda təbii almazlarda bilirsiniz ki, bu uzun müddətdə baş verir və təbii almazın içində çox qüsurları olur, mineralın öz qüsurları olur. Amma süni almazın yetişdirildiyi zaman bu qüsurlar olmur, ən yüksək keyfiyyətdə istehsal olunur. Süni yetişdirilən almaz istehsalının daha bir üstünlüyü odur ki, ətraf mühit çirkləndirilmir, ekoloji balans qorunur. Ələt Azad İqtisadi Zonasında qurulacaq zavod üçün lazım olan ilkin şərtlər araşdırıldığı zaman bu faktora xüsusi diqqət yetirilib. Bəs süni brilyant yatırım vasitəsi kimi nə dərəcədə sərfəlidir? Azərgold rəsmisinin sözlərinə görə almaz və digər qiymətli daşlardan hər zaman yatırım kimi istifadə edilib. Hər daşın investisiya dəyəri, beynəlxalq sertifikatı var. Azərbaycanda istehsal olunacaq bütün süni almazların da dünya standartlarına uyğun sertifikatlaşdırılması nəzərdə tutulur. Bununla onların həm keyfiyyəti təmin ediləcək, həm də dəyəri bilinəcək. Nəticədə bu məhsullar dünya bazarına çıxarıla biləcək. Ülviyə Sabirqızı, Pərviz Əliyev, Vəfa Şəhlayı, İqtisadi Zona.